Qazaxın 7 kəndinin Azərbaycana qaytarılması sazişin əsas bəndlərindən biridir. Türkiyə prezidenti də şəxsən bildirib ki, həmin kəndlər Azərbaycan ərazisidir və geri qaytarılmalıdır. Oradan böyük bir yol keçir. Həmin yolda 7 kənd də geri qaytarılacaq. Qazaxın 7 kəndi Laçın üçün müəyyən olunmuş zamanda geri qaytarılmalıdır. Ermənilər aranı qatmağa çalışırlar. Bu səbəbdən daha ehmalca hərəkət edirik. Onsuz da 7 kənddə nə erməni yaşayır, nə azərbaycanlı. Ermənilər oranı xarabalığa çevriliblər. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Laçından çıxan erməni qadının videosu yayılıb. Oxu 24 xəbər verir ki, yayılan videoda erməni qadının Laçından çıxmaq istəməməsi və qışqıraraq ağlaması əks olunub. Azərbaycan Silahlı Qüvvələrinin vətən müharibəsindəki tarixi qələbəsi münasibətilə Bakıda hərbi parad keçiriləcək. Yeni Sabah az xəbər verir ki, paradın dekabrın 10-da Azadlıq meydanında keçiriləcəyi planlaşdırılıb. Ehtiyatda olan polkovnik, hərbi ekspert Şair Ramaldanov məsələ ilə bağlı bildirib ki, paradın tarixi barədə hələlik məlumatsızdır. Hazırda Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyəti parada hazırlaşır, gündəlik məşqlər gedir. Parada iştirak edəcək silahlı qüvvələrin üzvləri bəllidir. Cənab Ali Başkomandan hələ Azərbaycan Silahlı Qüvvələrinin 100 illiyi münasibəti ilə Bakıda təntənəli hərbi parad keçirilən zaman qələbə paradının anonsunu vermişdi və bildirmişdi ki, Azadlıq meydanına qələbə bayrağı gətirəcəyik. Ona görə də parad mütləq olacaq, amma dəqiq hansı gündə bunu rəsmi qurumlar açıqlayacaqlar. Polkovnik vətən müharibəsində Ermənistandan hərbi qənimət kimi ələ keçirilən müxtəlif adda texnikanın hərbi paradda nümayiş olunacağını istisna etməyib. Paradda texnika nümayişi olacaq, amma hansı texnikadan neçə ədəd nümayiş etdiriləcək bunu deyə bilmərəm. Sadəcə onu deyə bilərəm ki, bu parad möhtəşəmliklə seçiləcək, bu parada çatacaq parad olmayacaq. Ramaldanov bu dəfəki paradda aparıcılıq edəcəyi ilə bağlı sualımıza zarafatyana aparıcılıq Azərbaycan vətəndaşına həvalə ediləcək, adının fərqi yoxdur deyə bildirib. Azərbaycan Prezidenti İlham Əliyevin Qərbi Azərbaycanla bağlı açıqlamaları çıxışlarında İrəvanın Azərbaycanın qədim şəhəri olduğunu vurğulaması erməniləri təlaşa salıb. Yeni Sabah Azın xəbərinə görə erməni ictimai siyasi mühitinə belə qənaət yaranıb ki, Bakı yalnız Qarabağı azad etməklə kifayətlənməyəcək, vaxtilə bu və ya digər şəkildə Ermənistanın Azərbaycandan qopardığı ərazilərlə bağlı da iddia qaldıracaq. Zod Qızıl Mədəninin Azərbaycanın nəzarətinə keçməsi bu qənaəti daha da möhkəmləndirib. Siyasi elmlər doktoru, hərbi tarixçi Armen Ayvazyan erməni kivini açıqlamasında deyib ki, Ermənistan Sovet xəritələrini rəhbəri tutmamalıdır. Əks təqdirdə problemlər yalnız Zoddakı hadisə ilə məhdudlaşmayacaq. Onun sözlərinə görə Zodun Azərbaycanın nəzarətinə keçməsi Ermənistan üçün ciddi problemdir. Çünki ölkənin 4-cü ən böyük vergi ödəyicisi olan müəssisələrindən biri burada yerləşir. Ciddi maliyyə itkiləri və qızıl emalı müəssisələrində problemlər ola bilər deyə o bildirib. Armen Ayvazyan əlavə edib ki, Zodun Azərbaycanın nəzarətinə keçməsinə ayrıca məsələ kimi baxılmamalıdır. Azərbaycanla sərhəd boyu ağırlı problemlərimiz var. Oxşar hadisə Meğri, Gorus, Jırmuq və Sisyan yaxınlığında da baş verəcək, hərbi tarixçi vurğulayıb. Onun sözlərinə görə Sünik də təhlükədədir. Qarabağsız Sünikin təhlükəsizliyi kövrəkdir deyə Ayvazyan əlavə edib. Erməni tarixçi Qarabağın da gələcək taleyindən narahatdır. O bildirib ki, faktiki olaraq Qarabağ qorunmayan rezervasiyaya çevrilir. Armen Ayvazyan bu fikirləri ilə əslində ermənilərin Xankəndinə yerləşdirilməsinin məcbur olduğunu və heç bir əhəmiyyət daşımadığını eyham edib. Rus sülh məramları da Qarabağı tərk edərsə, bunun gələcəyi yoxdur. Fors major hallar baş verməsə, orada bircə nəfər də erməni qalmayacaq, deyə Ayvazyan vurğulayıb. Nəhayət, erməni tarixçi deyib ki, Ermənistan üçün gələcəkdə yeni problemlər yarana bilər. Azərbaycan Qarabağla kifayətlənməyəcək. İlham Əliyev bunu gizlətmir, yalnız Süniklə deyil, İrəvanla bağlı da açıqlamalar verir. İşğaldan azad edilmiş Laçın şəhərinin küçələri Azərbaycan hərbçiləri tərəfindən üç rəngli bayrağımızla rənglənib. Yeniyavaz.com xəbər verir ki, bunu əks etdirən fotolar sosial şəbəkələrdə yayılıb. Həmin fotoları təqdim edirik.
şəhidin vərəsələrinə sığorta ödənişi verilir. Yeni Avaz.com xəbər verir ki, bu barədə Nazirliyin İctimai Əlaqələr və Kommunikasiya Şöbəsinin müdürü Fazil Talıbov Facebook hesabında yazıb. Mən bilirəm ki, bu günlər ərzində mənim hər bir çıxışımı Azərbaycan xalqı səbirsizliklə gözləyirdi. Çünki biz ilk günlərdən qələbə qazanmışdıq və bu 44 gün ərzində bir gün də olmamışdı ki, biz haradasa geriyə çəkilək, bir dəfə də. Halbuki müharibələrdə belə olur, ordular hücum edir, geri çəkilir, taktiki manevrlər edir. Biz bir gün də geri çəkilmədik. Yaralanmış və ağır vəziyyətdə olan əskərlərimiz hospitallarda, xəstəxanalarda deyirdilər ki, tezliklə sağalaq, qayıdaq döyüş bölgəmizə. Şəhidlərimizin ruhu şad olsun valideynləri onları dəfn edərkən deyirdilər ki, vətən sağ olsun. Deyirdilər ki, ancaq irəli, ancaq irəli. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yeni Avaz.com xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 1-də xalqa müraciətində deyib. Dövlət başçısı əlavə edib ki, mülki vətəndaşlar 94 mülki vətəndaş həlak olub, 400-dən çox mülki vətəndaş vəhşi düşmən tərəfindən yaralanıb. Evi dağılmış insanlar o dağıntılardan çıxarkən deyirdilər ki, ancaq irəli. Bilirsiniz, bunu hər kəs bilməlidir və biz bütün dünyaya göstəririk ki, biz böyük xalqıq, yenilməz xalqıq. Biz döyüş meydanında siyasi müstəvidə qələbə qazanmışıq və bu qələbə ölkəmiz üçün yeni dövr açır. Bu dövr inkişaf təhlükəsizliyi tərəqqi dövrü olacaq. Mən artıq bu mövzu ilə bağlı müraciətlərimi yekunlaşdırıram. Əminəm bundan sonra əlbəttə ki, bir çox hallarda doğma xalqıma öz sözlərimi deyəcəyim. Amma bu dövrlə bağlı müraciətlərimi yenə də hər bir Azərbaycan vətəndaşının arzuladığı sözlərlə yekunlaşdırmaq istəyirəm. Cəbrayıl bizimdir, Füzuli bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Kəlbəcər bizimdir, Laçın bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına. Yaşasın Azərbaycan. Xəbər verdiyimiz kimi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Azərbaycanın bütövlüyü uğrunda şəhid olanların ailələrinə və qazi statusu almış hərbçilərə veriləcək təqaüdlərin məbləğini açıqlayıb. Yeni Avaz.com xəbər verir ki, Nazirliyin Sosial Təminat Siyasəti Şöbəsinin müdürü Babək Hüseynov bildirib ki, Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid və qazi statusu almış hərbçilər üçün psixoloji və maddi güzəştlərin tədbiqi nəzərdə tutulur. Şəhid və qazi ailələri üçün yardım təqaüd formasında olacaq. Hüseynov əlavə edib ki, şəhid ailəsi üçün təqaüdlərin məbləği 300 manat, müharibə səbəbindən əlilliyi olan şəxslər üçün təqaüdlərin məbləği 3-cü dərəcəyə uyğun olaraq 250, 230 və 210 manat müəyyən edilib. Bu açıqlamadan sonra sosial şəbəkələrdə şəhid ailələrinə verilən təqaüdlərin məbləği müzakirə olunub. Nazirliyin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı məsələ ilə bağlı açıqlama yayıb. Yeni Avaz.com həmin açıqlamanı təqdim edir. Ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhid olmuş qəhrəmanlarımızın ailələri və bu döyüşlərdə sağlamlığını itirmiş insanlarımız cənab prezidentin tapşırığına uyğun olaraq hərtərəfli sosial təminat sistemi ilə əhatə olunublar. Bəzi sosial şəbəkə istifadəçilərinin şəhid ailələri və müharibə əlillərinin yalnız təqaüdlə təmin edildiyi barədə fikirləri isə məlumatsızlıqdan irəli gəlir. Onlar digər sosial ödənişlərlə və sosial proqramlarla da əhatə olunurlar. Şəhidin vərəsələrinə sığorta ödənişi verilir. Müharibə əlillərinə sığorta ödənişi ödənilir. Əlavə olaraq şəhid ailəsi üzvlərinə və müharibə əlillərinə əmək stajından asılı olaraq pensiya və ya müavinət ödənilir, onların əmək pensiyasının sığorta hissəsinə əlavə ödənilir. Prezidentin aylıq təqaüdü ödənilir. Şəhid ailələrinin üzvlərinin və müharibə əlillərinin övladları və özləri təhsil haqqı ödəməkdən azad olunur. Protez və reabilitasiya vasitələri ilə pulsuz təmin olunurlar. Sanator-kurort müalicəsi üçün ildə bir dəfə pulsuz göndərişlərlə təmin olunurlar. Aktiv məşğulluq proqramlarında onlara üstünlük verilir. Onların məşğulluğunun təmin edilməsi üçün bütün işə götürənlər üçün məcburi kvota müəyyən edilib. Şəhid ailəsi üzvləri və müharibə əlilləri üçün vergi əmək qanunvericiliyində və sairə üçün bir sıra güzəştlər də nəzərdə tutulub. Ən önəmlisi isə mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə mənzillər və fərdi evlər, habelə müharibə əlillərinə avtomobillər dövlət tərəfindən təqdim edilir. İndiyədək bu kateqoriyadan olan şəxslərə 9000-ə yaxın mənzil və fərdi ev, habelə 7000-ədək avtomobil verilmişdi. Bu proqram hazırda uğurla davam etdirilir. Beləliklə, şəhid ailələri və müharibə əlilləri mənzil və avtomobil təminatı, habelə bir dəfəlik sığorta ödənişi ilə yanaşı, orta hesabla aylıq əsasda 700 manat sosial ödəniş alırlar.
Bu ödənişlərin daha da təkmilləşdirilməsi, onların sosial müdafiəsinin daha da yaxşılaşdırılması istiqamətində mütəmadi iş aparılır.